Həm əsəmlər. Mən bu gün üstə survival modda oyun göstərəcəm. Məndə artıq hər şey hazırdır. Mənə lazım olacaq. Burada e, ilk öncə sizə bu e, odunlardan danışaq. Odunları e, bu ağacların gövdələrini qıraraq məsələn əldə edə bilərsiniz. E, bunları sonra gətirib bir odunu məsələn eyni basıb belə üretim yazılan yerə 4 dəfə başlayın. Odunu yox, taxtadan olmalı idi. Belə qoyuluqda taxta alırıq. Məsələn, gördünüz kimi taxtalar aldıq. Aa, sonra bu taxtaları 4 üretimə yazılan yerdə 4 dənə bel elədik. Çalışma masası alındı. Çalışma masasında ə, 15 dənə çalışma lazım deyildi. Çalışma masasında ə, biz 2 dənə bel çubuqdan qoyub sonra isə 3 dənə belə qoyduqda baltı alırıq. Of. Oh, bunlar nədir? Nə isə bu dəfə alınmır səf-səf şeylər eləyirəm. Çox şeylər eləyirəm. Belə elədikdə kazma alırıq. Bu üçün elədikdə çapa alırıq. Yox. Ə, bu ikisini elədikdə isə qılıncarlığı əgər istəmirsinizsə məsələn beləyə bir çürəyə yalaq. Mən bir qılıncı da götürəm. Taxta qılınc. Aha. İndi başlayaq ev tikməyə. Ev tikmə üçün Ə e, mən səhraya gedəm çünki orada çox oğlan getdi. E, aydınlıq yer çoxdur. Siz istədiyiniz yerdə tikə bilərsiniz əlbət ki. Unutmadan məsləhət edirəm ki şənbə bazar günləri bir çıxmağa yer tapa bilmədiy. Hər şənbə bazar günləri e, kreativ mod oynayacam və ə, inşallah yaxınlarda 1.7 1.7.9-da server açmaq fikrim var. Of, oh, sirə şey gəldi. Vay, canlar gedir. Pişmiş pirzoladan o cür aldım ki, adısam yeyim. Fərqli yəstarım, başqa vaxt olur o olur bolaca yerlərdə diqqət. Biz ən birinci gördüyümüz o qaranlıq düşür. Biz ən birinci eni ölçməliyik. 1 2 3 artıq qaranlıq düşdü. Aha. Biz enni götürdük və getdik belə. Evimizi çox balaca tikəcəm. Çünki bu survival moddur. E, sonra artırmağını artıracağam. Yəni bu videonu qəsoilmağ üçün balaza tikirəm ki. Türşlər demişcə, inşə edirəm ki. Ə, yəni yükləməyə internetim biraz zəifdir, az onlayn bildiyimiz kimi bir fərli internet vermir. Ona görə də bağlayaq ki Yəni 3 tənlik bəstə eləyək, çünki ə, taxtamız azdır. Amma kreativ modlarda çox ə, villalar deyə çox gözəl yeni övl villalar tikəcəm. Öz də modern evlər də tikmişəm mən həmişə. Tərk edirəm sizi. sonra çalışma masalarının birini qoyaq bura bir öz evinizə qapı eləyək qapınızı belə elədik ağşap qapı uu uh, ağşap qapı əvə qapını açaq, bağlayaq ki, desək ki, rahat işləyir. Sonra daş yığırıq, kırk daş. Və burdan belə bir ocaq, ocağı bax belə eləyirik. Sonra qoyuruq bura. Əy, yeri, ə dur. Aha, fırın. Ə fırından kömür almaq üçün bunları belə. Yəni bu qədər də istəməzdin. Kömür olsa. Sərhsə çox oldu. Çömr alırıq belə. E, sonra istəsək məsələn sandıq düzəltmək belə eləyirik, e, ocağı düzəltdiyimiz kimi və belə oldu. Hə, ən əsası yatmaq üçün yataq. Yatağı düzəldim 3 dənə alta. Belə. Və belə qoyuruq. Görəndiniz ki, yataq Oldu. Və yətar qoyduq. Yaxınınızda canavar, deməli yaxınlarda kömür. O, ən sevdiyim şey kömür. Ə, e, deməli kömürdə almaq üçün meşale, məsələn, madən olacaq. Onda bir kömürlə belə qoyuruq və 4 meşalə verir. Mən 8 məsələ meşalə. Eee məsələn, çi ət tapmısınız? İstəyirsiniz ki bişirəsiz. 6-a bundan qoyuruq və üstə də əti qoyuruq, bişir. Hə, biz də məsələn xalça eləmək istəyirsiniz. Baxın, elə olur xalça. Xalçanı qoyanda demə Vağ, təşəkkürlər. Ə, kanalımıza abunə olmağı um, yaddan çıxarmayın. Çıxarmayın da, doğrusu. Bağış din salam.